Davam edirik. Yaxın Şərqdə müharibə yenidən alovlanıb. Həmas və İsrail arasında döyüşlər gecə saatlarında da davam edib. Qəzza zolağından İsrailə 150 raket zərbəsi endirilib. İsrailin cavabı isə özünü çox gözlətməyib. Təfərrüatlar süjetdə. Həmas Tel Əvivə gecə saatlarında təxminən 150 raket atıb. Ümumilikdə İsrailin 22 yaşayış məntəqəsində toqquşmalar baş verib. İsrail də Qəzza zolağına zərbələr indirib. İsrail ordusunun hava hücumu nəticəsində isə Fələstin gülləsi dağılıb. Ölkənin baş naziri Benyamin Netanyahu ordunun başladığı dəmir qılınclar əməliyyatının birinci mərhələsinin tamamlandığını bildirib. Belə bir hadisə İsraildə heç vaxt baş verməyib və mən bunun bir daha yaşanmasına icazə verməyəcəm. Bu qərarın arxasında bütün hökumət durur. İsrail ordusu Həmasın imkanlarını zərərsizləşdirmək üçün bütün gücünü işə salacaq. İsrail ordusu mühasirədə olan Qəzza zolağının sakinlərindən təhlükəsizlik üçün evlərini tərk edərək şəhər mərkəzlərinə köçməyi və ya sığınacaqlarda gizlənməyi xahiş edib. Vəziyyət gərginləşəndən bəri 230 fələstinli həyatını itirib. Qəzza zolağına zərbələrin indirilməsi Həmasın hərəkətlərinə cavab olub. Ötən gün səhər saatlarından bəri İsrailin şəhərlərinə bir neçə min raket atılıb və ərazisinə naməlum silahlılar daxil olub. Nəticədə təxminən 250 nəfər həyatını itirib, yüzlərlə isə yaralanıb. Livandan da ölkəsinə atəş açıldığını deyən İsrail tərəfi bu ölkədə artilleriya zərbəsi indirib.